Yağlar bədənimizdəki orqanların qidalanmasında iştirak edən damarların daralmasında və damar divarının keyfiyyətinin itirilməsində böyük rol oynayır. Bu səbəbdən də biz həkimə nə zaman müraciət etməli və qandakı dəyərləri nə zaman yoxlamalıyıq. Sizdə heç bir şikayətiniz yoxsa da mütləq həkimə getməliyik. Əgər sizin gözünüzün ətrafında, göz qapağının üzərində sarı çəhrayı ləkələr vardırsa, bunlar ksantomalar deyilir və gözün buynuz qişasında, onun dairəsində arcus senilus adlı bir boz və sarı rəngli ləkələr vardırsa, irsiyyətdə insult keçirmisinizsə, miokard infarktı keçirmisinizsə, mütləq şəkildə həkimə gedib qan dəyərlərinizi, lipidlərinizi, xolesterinlərinizi və triqeritləri yoxlamalısınız. Əgər sizdə heç bir şikayətləriniz olmadığı halda belə orqanizminizdə xroniki bir xəstəliklər vardırsa, bunlara şəkərli diabet, tiroid xəstəlikləri, keçirilmiş miokard infarktı, ürək damarlarına stent taxılmış və yaxud da ürək damarlarında cərrahi əməliyyat olunmuş aorta koronar şuntlama əməliyyatı keçirmişsinizsə, bu zamanda siz həkimə müraciət edib və qandakı lipid dəyərlərini mütləq yoxlamalısınız.